Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev. Fevralın 13-də Bakıda Gülüstan Sarayında müstəqillik dövrünün 1280 megavat gücündə ən böyük istilik elektrik stansiyasının təməl qoyma mərasimi keçirilib. Prezident İlham Əliyev tədbirdə iştirak edib. Hörmətli xanımlar və cənablar, hörmətli qonaqlar, bugün Mingəçevir şəhərində yeni 1280 megavat gücündə elektrik stansiyasının təməl qoyulması mərasiminə biz toplaşmışıq. Əminəm ki, yaxın zamanlarda 2025-ci ildə bu stansiyanın açılışını biz qeyd edəcəyik. Bu çox əlamətdar hadisədir. Ölkəmizin enerji potensialını böyük dərəcədə gücləndirəcək. Eyni zamanda Mingəçevirin Azərbaycanın elektroenergetika mərkəzi kimi önəmini daha da artıracaq. Onsuz da Mingəçevir hal-hazırda elektroenergetika sahəsində bizim əsas şəhərimizdir və Mingəçevirdə fəaliyyət göstərən elektrik stansiyası bugün ölkəmizin elektrik enerjisinə ehtiyacının böyük hissəsini ödəyir. Mingəçeviri nəinki Azərbaycanın, ümumiyyətcə Qafqazın enerji mərkəzinə çevirən Ulu Öndər Heydər Əliyev olmuşdur. Onun rəhbərliyi və təşəbbüsü ilə ötən əsrin 70-ci illərində, daha doğrusu 1976-cı ildə Mingəçevirdə böyük elektrik stansiyasının təməli qoyulmuşdur və böyük stansiyanın birinci bloku Heydər Əliyevin şəxsi iştirakı ilə 1981-ci ildə açılışı olmuşdur. Ümumi generasiya gücü 2400 megavat olan stansiya ölkəmizin nəinki enerji potensialı, ümumiyyətcə sənaye potensialının böyük hissəsini ödəyərək imkan verdi ki, hətta müstəqilliyimizin ən ağır illərində, ilk illərdə Azərbaycanda elektrik enerjisi ilə təchizat təmin edilsin. Halbuki o vaxt Bakıda və Azərbaycanın müxtəlif yerlərində yaşamış insanlar yaxşı xatırlayırlar ki, o vaxt hətta elektrik enerjisi kəsilirdi, kəsir var idi, özümüzü təmin edə bilmirdik. Amma buna baxmayaraq, əsas yükü o zaman məhz Mingəçevir elektrik stansiyası üzərinə götürmüşdür. Təbii ki, illər keçdikcə istənilən infrastruktur köhnəlir, o cümlədən Mingəçevir elektrik stansiyasının yenidən qurulması prioritet məsələlərdən biri idi və mənim göstərişimlə 2018-ci ildə stansiyanın tamamilə yenidən qurulması prosesi başlanmışdır və qısa müddət ərzində 2 ildə artıq 8 blok tamamilə yenidən qurulmuş və istifadə verilmişdir və beləliklə 2020-ci ildə stansiya öz əzəli gücü ilə işləməyə yenidən başlamış və 2400 megavat generasiya gücünə malik olmuşdur. Onu da bildirməliyəm ki, bərpa yenidən qurma işləri nəticəsində haradasa 600 megavatdan çox itirilmiş güclər bərpa edildi və bu da özündə bir yeni bir böyük stansiyanın tikintisi deməkdir. Mingəçevir elektrik stansiyasının önəmi bir daha 2-ci Qarabağ müharibəsi zamanında bəlli oldu. Çünki o vaxt döyüş meydanında məğlub olan Ermənistan Azərbaycanın mülki obyektlərini də atəşə tuturdu. Yüzlərlə yaşayış evi tamamilə dağıdılmışdı. Yüzə yaxın dinç insan həlak olmuşdur. O cümlədən Mingəçevir elektrik stansiyası da atəşə tutulmuşdur. Uzaq mənzilli raketlərlə atəşə tutulmuşdur. Bu raketlərin bir çoxu Azərbaycanın hava hücumuna qarşı müdafiə sistemləri tərəfindən
məhv edildi, bəziləri isə hədəfə dəymədi. Yəni, döyüş meydanında məğlub olan Ermənistan məhz Azərbaycanın elektrik potensialının əsas mərkəzini sıradan çıxartmaq istəyirdi. Ancaq buna nail ola bilmədi. İndi isə Mingəçevir şəhərinin Azərbaycanın və nəinki Azərbaycanın, bütün Qafqazın elektroenergetika mərkəzi kimi yeni dövrü başlayır. Təxminən 1300 megavat gücündə olan stansiya əlbəttə ki, bizim potensialımızı böyük dərəcədə gücləndirəcək. Bu, Azərbaycanın enerji təhlükəsizliyinə verilən növbəti tövhə olacaq. Yüzlərlə yeni iş yerləri yaranacaq və beləliklə Azərbaycan öz imkanlarından tam istifadə edərək həm daxili tələbatı ödəyəcək, eyni zamanda həm elektroenergetika sahəsində, eyni zamanda təbii qaz sahəsində daha böyük addımlar atacaq. Çünki yeni tikiləcək stansiyada şərti yanacağın sərfiyyatı kifayət qədər aşağıdır. Və bu imkan verəcək ki, ildə haradasa 800 milyon kub metr, ya 1 milyard kub metr qaza qənaət edilsin. Və bugün Avropa məkanında Azərbaycan qazına böyük tələbat olduğu üçün bu eyni zamanda Avropanın enerji təhlükəsizliyinə növbəti tövhə olacaqdır. Onu da bildirməliyəm ki, yeni tikiləcək stansiyanın müasir standartlara cavab verməsi nəticəsində karbon qazının miqdarı çox böyük dərəcədə 2 milyon ton azalacaq və beləliklə ətraf mühitə də bunun çox böyük faydası olacaqdır. Stansiya Azərbaycanın daxili resursları çərçivəsində inşa ediləcək. Onu da bildirməliyəm ki, mənə verilən məlumata görə stansiyanın ümumi dəyəri haradasa 400 milyon dollara qədər olacaq və elektroenergetika sahəsini yaxından bilən insanlar bilirlər ki, təxminən 1300 megavat gücündə olan stansiya neçəyə başa gələ bilər. Yəni, bu stansiyaya sərf olunacaq vəsait bir qayda olaraq bu böyüklükdə stansiyaların tikintisinə sərf olunan vəsaitdən 3-4 dəfə aşağıdır. Bunun da səbəbi əlbəttə ki, səmərəlilik. Eyni zamanda bunun səbəbi odur ki, Mingəçevirdə artıq güclü elektroenergetika infrastrukturu yaradılmışdır və bu stansiyanın məhz Mingəçevirdə inşa edilməsi də ilk növbədə bu məqsədi güdür. Ona görə biz az vəsaitlə böyük enerji potensiala malik oluruq. Eyni zamanda ödəniləcək vəsaitin 60% Azərenerjinin öz vəsaiti hesabına təmin ediləcək, qalan 40% isə kreditlər vasitəsilə təmin ediləcək. Və yenə də nəzərə alsaq ki, burada iş əmsalı çox yüksək olacaq, təbii qaza böyük qənaət olacaq. Bir neçə il ərzində əminəm ki, bu stansiyanın fəaliyyəti nəticəsində həm qoyulan vəsait qayıdacaq, eyni zamanda kredit borcu da bağlanacaq. Yəni, bu hər tərəfli uğurlu bir layihədir. Hal-hazırda dünyada, Avropada, o cümlədən Azərbaycanda bərpa olunan enerjiyə daha böyük üstünlük verilir. Biz də bu sahədə böyük uğurlara artıq imza atmışıq. Buna baxmayaraq, ənənəvi resurslar, ənənəvi stansiyaların da faydası göz önündədir. Bildirməliyəm ki, bu stansiyanı biz xarici tərəfdaşlarla birlikdə inşa edəcəyik və bugünkü mərasimdə İtaliyanın şirkətlər və Made in Italy Naziri iştirak edir, mən hörmətli qonağı səmiyyətlə salamlayıram. Eyni zamanda Çinin bir şirkəti bu stansiyanın tikintisində iştirak edəcək.
Yani harici əməkdaşlıq çərçivəsində biz bu işi görəcəyik. Və əlbəttə ki, Azər Enerji ilə Ansaldo, İtaliyanın Ansaldo şirkəti arasındakı əlaqələr burada həll edici rol oynayır. Bildirməliyəm ki, Azər Enerji ilə Ansaldo arasında müqavilələr İkinci Qarabağ müharibəsi başa çatandan dərhal sonra imzalanmışdır və bugün azad edilmiş Qarabağ və Şərqi Zəngəzurda böyük quruculuq bərpa işləri getdiyi bir dövrdə ilk növbədə o bölgənin enerji potensialı araşdırılır və bu istiqamətdə də Ansaldo və Azər Enerji tərəfdaşlıq çərçivəsində fəaliyyət göstərirlər. İtaliya şirkətinin bu stansiyanın inşasında iştirakı təsadüfi deyil. İtaliya bizim strateji tərəfdaşımızdır. İtaliya ilə Azərbaycan arasında strateji tərəfdaşlığa dair iki sənəd imzalanmışdır. Yüksək səviyyəli qarşılıqlı səfərlər təşkil edilmişdir. Bu ilin yanvar ayından başlayaraq İtaliyanın yeni hökumətinin 3 naziri artıq Azərbaycana səfərlər etmişlər. Müdafiə naziri, energetika naziri və bugün şirkətlər və Made in Italy naziri cəmi bir ay ərzində, yəni birinci səfər yanvarın 11-də olmuşdur. Yeni hökumətin 3 naziri Azərbaycanda səfərdə olmuşdur və bu doğrudan da bizim əlaqələrimizin nə qədər yüksək səviyyədə olmasından xəbər verir. Əlbəttə, bütövlükdə energetika sahəsində əməkdaşlıq ənənəvidir. Azərbaycan neftinin böyük hissəsi İtaliya bazarlarına çatdırılır və 2 ildən artıq Azərbaycan qazı İtaliya bazarına çatdırılır və TAP layihəsi bizim birgə uğurumuzdur. Cənub qaz dəhlizinin başlanğıcı Azərbaycanın Xəzər dənizindəki sektorudursa, bunun son məntəqəsi İtaliyadır və yol boyunca bir neçə ölkə Azərbaycan qazından faydalanır. O cümlədən Avropanın yeni ehtiyaclarını nəzərə alaraq və keçən il Avropa Komissiyası ilə Azərbaycan arasında imzalanmış sənədə əsasən biz Avropa məkanına təbii qazın həcminin artırılmasını təmin edəcəyik və əlbəttə ki, burada TAP layihəsinin iki dəfəyə genişləndirilməsi məsələsi gündəlikdədir. Bu məsələ artıq bir müddətdir ki, müzakirə edilir, o cümlədən bu ayın əvvəlində Bakıda keçirilmiş Cənub Qaz Dəhlizinin Məşvərət Şurasında geniş müzakirə edilmişdir. Və əminəm ki, bütün istiqamətlər üzrə biz hədəflərə çatacağıq və necə ki, neft və qaz layihələri eyni qaydada Azərbaycanın elektrik enerjisi də Avropa məkanına çatdırılacaq. Bu məqsədlə keçən ilin dekabr ayında müvafiq anlaşma imzalanmışdır və Azərbaycan potensialı, o cümlədən yaşıl enerji potensialı Avropa üçün yeni imkanlar açacaqdır. Yəni, İtaliya-Azərbaycan əlaqələri təkcə iki ölkə maraqlarını təmin etmir, böyük coğrafiyanın maraqlarını təmin edir. Onu da bildirməliyəm ki, bizim əməkdaşlığımız təkcə energetika sahəsi ilə məhdudlaşmır. İtaliya Azərbaycanın əsas ticarət tərəfdaşıdır. Hazırda Bakıda Azərbaycan-İtaliya Universitetinin yeni binası inşa edilir. Azad edilmiş torpaqlarda İtaliya şirkətləri çox fəal iştirak edirlər bərpa yenidən qurma işlərində. Dini abidələrin bərpası və tikintisi, qələbə muzeylərinin tikintisi və dizaynı. Yəni, bu doğrudan da çox strateji tərəfdaşlıqdır və əlbəttə ki, bugünkü mərasim bunu bir daha göstərir. Bütövlükdə deməliyəm ki, elektroenergetika sahəsi Azərbaycanda son illər ərzində çox sürətlə və uğurla inkişaf etmişdir.
son 20 il ərzində Azərbaycanda 34 elektrik stansiyası inşa edilmişdir və bu stansiyaların generasiya gücü hardasa 3400 megavata bərabərdir. Sadəcə olaraq müqayisə üçün deyə bilərəm ki, hazırda bizim ümumi generasiya gücümüz 7200 megavatdır. Onun 3400 megavatı son 20 ildə yaradılmışdır. İndi təsəvvür edin, əgər biz bunu etməsəydik, əgər bu məsələni prioritet seçməsəydik, bugün bizim iqtisadi və sənaye inkişafı sual altında ola bilərdi. Bugün biz öz enerji təhlükəsizliyimizi təmin edə bilməzdik. Yəni, bütün işlər vaxtı-vaxtında aparıldı, ardıcılıqla aparıldı. Bugünkü mərasim və 2025-ci ildə fəaliyyətə başlayacaq yeni stansiya bizim enerji potensialımızı daha da gücləndirəcək. Çünki həm Azərbaycanda buna ehtiyac var, həm Avropada ehtiyac var. Biz bərpa, yenidən qurma işlərini azad edilmiş torpaqlarda ilk növbədə elektroenergetika sahəsindən başlamışdıq və artıq ondan çox yarım stansiya inşa edilmişdir. Ondan çox su elektrik stansiyası inşa edilmişdir. Artıq 2 il ərzində 50 megavattan çox biz generasiya gücü yaratdıq Şərqi Zəngəzur bölgəsində. Və bu ilin sonuna qədər bu rəqəm 200 megavata çatacaq. Yəni cəmi baxın 3 il ərzində 200 megavatlıq biz enerji gücü ancaq azad edilmiş torpaqlarda yaratmış olacağıq. Bütün stansiyalar ümumi şəbəkəyə qoşulmuşdur və Şərqi Zəngəzurun və Qarabağın böyük hidro energetika potensialı imkan verəcək ki, biz 500 megavata qədər o bölgələrdə generasiya gücləri yaradacaq. Yəni, bu sahə prioritet olaraq qalır, amma eyni zamanda bildiyiniz kimi bərpa olunan enerji növlərinin inkişafı üçün Azərbaycanda çox böyük potensial var. Hazırda iki stansiya inşa edilir, günəş və külək 470 megavatlıq. Üçüncü stansiyanın inşası yaxın vaxtlarla başlayacaq. O da hardasa bizə 240 megavat əlavə güc verəcək. Və hal-hazırda xarici investorlarla imzalanmış sənədlər əsasında 25 gigavata qədər günəş və külək elektrik stansiyalarının inşası nəzərdə tutulur. Böyük hissəsi Xəzər dənizində, bir neçəsi isə deməli quru sahələrdə. Yəni, bu doğrudan da çox böyük potensialdır və təkcə Xəzər dənizinin külək enerji potensialı 157 gigavata bərabərdir. Biz bugün doğrudan da böyük və önəmli işin təməlini qoyuruq. Əminəm ki, stansiya nəzərdə tutulmuş vaxtda inşa ediləcək və həm ölkəmizin enerji potensialını gücləndirəcək, ixrac imkanlarımızı gücləndirəcək və xarici tərəfdaşlarla yeni gələcək layihələrə yol açacaqdır. Sağ olun. Söz verilir İtaliyanın şirkətlər və Made in Italy naziri cənab Adolfo Urso'ya. Son illər ərzində İtaliya ilə Azərbaycan arasında güclü əlaqələri möhkəmləndirən çox saylı və mühüm görüşlər ənənəsini daha da inkişaf etdirmək məqsədi ilə bugün burada olmaqdan olduqca məmnunam. Biz artıq neçənci dəfədir ki, səfər edirik, biz Azərbaycanın tarixi dostuyuq və cənab prezident artıq qeyd etdi ki, üçüncü nazirdir ki, bugün Bakıya səfər edir. Müdafiə naziri, energetika naziri və bugün isə məsələlər naziri Bakıdadır. Bu, əslində, İtaliya ilə Azərbaycan arasında güclü əlaqələrin olmasını göstərir. 2018-ci ildə Respublika Prezidenti Sergio Mattarella
Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən burada qəbul olunmuşdur. Həmin səfərdən sonra, cəmi 2 il keçdikdən sonra, Azərbaycan Prezidenti 2020-ci ildə Romaya səfəri ilə bizi şərəfləndirdi. Həmin il Azərbaycan mədəniyyətinin İtaliyada mühüm ili oldu və sonra dövlət başçısı yenidən ölkəmizə səfər etdi. Mən isə nazir kimi, həmçinin Azərbaycana əvvəllər də səfər etmişəm. O vaxt mən xarici ticarət naziri idim. 2020-ci ildə etdiyim səfərə gəldikdə bu mənim məhz ərazilərin işğaldan azad edilməsindən sonra, müharibədən sonra etdiyim ilk səfər idi. Və Azərbaycan Respublikası ilə İtaliya Respublikası arasında çox ölçülü strateji tərəfdaşlığın gücləndirilməsinə dair birgə bəyannamə çərçivəsində Bakı ilə Roma arasında xüsusi münasibətlərə böyük inamla yanaşırıq və iki ölkə arasında çox ölçülü strateji tərəfdaşlığa əsaslanan mövcud münasibətlərin və siyasi dialoqun hər tərəfli genişləndirilməsi üçün davamlı və əmin şəkildə çalışırıq. Ölkələrimiz arasında yaradılmış siyasi anlaşma və dostluğu, eləcə də böyük əhatəsi olan iqtisadi əməkdaşlığın davamlı gücləndirilməsini yüksək dəyərləndiririk ki, həmçinin biz energetika sahəsində çalışırıq. İtaliya, Azərbaycan arasında tərəfdaşlıq münasibətlərini bundan sonra da gücləndirirlər. Biz həmçinin iqtisadiyyat sahəsində çalışırıq. İtaliya Azərbaycanın birinci ticari tərəfdaşıdır və Azərbaycan İtaliyanın əsas enerji təchizatlarından biridir. Cənab Prezident burada bizim həyata keçirəcəyimiz layihənin vacibliyini qeyd etdi. Söhbət burada həmçinin TAP boru kəmərinin buraxma qabiliyyətinin 2 dəfə artırılmasından gedir. Beləliklə, İtaliya daha çox təbii qaz daxil olacaqdır. Və iki ölkə arasında dostluq əlaqələri və geniş əməkdaşlıq təhsildən tutmuş mədəniyyətə kimi müxtəlif sektorlarda əməkdaşlığın genişləndirilməsini təmin etmişdir. Və bugün biz sizin nəhəng Azərbaycan şirkəti enerji ilə Ansaldə arasında qurulan bu tərəfdaşlıq tarixi bir hadisədir. Bu artıq həmçinin dövlətin səlahiyyəndə olan əlavə imkanlar olacaqdır. Ansaldo müəssisəsi İtaliya sənayesinin mühüm bir hissəsidir. Onun tarixi 170 ili əhatə edir. 170 il öncə Genuya şəhərində həmin müəssisə təsis edilmişdir və bugün onun fəaliyyətləri beynəlxalq səviyyədə həyata keçirilir. Və beləliklə biz yeni bir səhifəni açırıq. Enerjiyə, təmiz enerjiyə keçidi təmin etməyə çalışırıq. Bugün qeyd etmək istəyirik ki, Ansaldo Energia'nın abadanlıqları dünyanın bir çox yerlərdə istismar olunur və onlar etibarlığına görə universal şəkildə tanınır. Onlar İtalyan mühəndisliyinin məhsulu olmaqla yanaşı, İtaliyada istehsal olunmuş ən yaxşı mallarımızın mühüm hissəsidir və biz bundan fərəhlənirik. Bu mənada beləliklə əminəm ki, İtaliyanın bacarıqları Azərbaycanda ətraf mühitə dair qanunvericiliyin qoyduğu tələbləri əsasında hamı üçün enerjinin təmin edilməsinə yönəlmiş sizin milli energetika planınızı müşahidə edəcək ən yaxşı alət olacaqdır. Enerji bundan sonra da strateji mövzu olaraq qalacaqdır və İtaliya öz növbəsində sizin enerjiyə keçid prosesində iştirak etmək istəyir və əlbəttə ki, bərpa olunan enerji sahəsindəki olan layihələrə gəldikdə, burada günəş və külək enerjisinə gəldikdə, sizin layihələrdə iştirak etmək istərdik və beləliklə bütöv regionu əhatə edəcək. Həmin bu enerji imkanlarına öz töhfəmizi verə bilərik ki, öz bacarıqları və təcrübəsi ilə İtaliya gələn illərdə Azərbaycanın geniş energetika planları üçün etibarlı
müttəfiq olacaqdır və əminik ki, gələcəkdə həyata keçiriləcək əməkdaşlığa gəldikdə biz həmçinin digər sənaye sahələrini, o cümlədən kənd təsərrüfatı və yeyinti məhsullarının istehsalına gəldikdə sizinlə işləyə biləcəyik. Biz sizin tərəfinizdəyik. İstərdik ki, biz Azərbaycanın, ölkənizin inkişafına öz töhfəmizi verək və o cümlədən Avropanın da enerji təhlükəsinə öz töhfəmizi verək. Bu mərasimə gəldikdə mən burada İştirakçıların hamısını ürəkdən salamlayıram və burada da qeyd etmək istəyirəm ki, gələcək nəsillərin tələbatlarını daha geniş şəkildə əhatə edən dayanıqlı həyat naminə birgə inkişafı təmin edəcək, bugün açdığı yolda ölkələrimiz arasında dostluğun möhkəmlənməsi kimi növbəti uğurları arzu edirəm. İstərdim ki, İtaliya ilə Azərbaycan arasındakı tərəfdaşlıq Avropada nümunəvi olsun və biz də bugün sizin tələbatlarınıza cavab vermək istəyirik. Bugün keçirilən bu tədbir ölkələrimiz arasında, hökumətlərimiz arasında, xalqlarımız arasında dostluğun rəmzidir və biz daha geniş enerji dayanıqlığın təmin edilməsinə yönəlmiş, infrastrukturumuzun genişləndirilməsinə yönəlmiş adımlar atırıq. Cənab Prezident, bu mərasimdə iştirak etdiyinizə görə təşəkkürümüzü bildiririk və biz bilirik ki, biz də sizin hökumətinizlə işləyərək sizə öz töhfəmizi verəcəyik. Sizə xoş işlər arzulayıram. Söz verilir. Ansaldo Energia şirkətinin prezidenti cənab Giuseppe Marino'ya. Azərbaycan Respublikasının prezidenti zatəlləri cənab İlham Əliyev, Nazir Ursa, Azərbaycanın rəsmi şəxsləri. Bugün burada olmaqdan böyük şərəf və iftixar hissi duyuram. Belə bir mühüm tədbirdə, mərasimdə iştirak edirəm. Mən Azərbaycanın prezidenti cənab İlham Əliyevə bu əməkdaşlığa, açdığı yola görə, onun verdiyi dəstəyə görə bizim məhz sənayelərimiz arasında əlaqələrin gücləndirilməsinə verdiyi dəstəyə görə təşəkkürümü bildirəm. Mən həmçinin Azərbaycanın energetika naziri Pərviz Şahbazova bu layihənin həyata keçirilməsinə verdiyi dəstəyə görə təşəkkürümü bildirirəm. Biz artıq birinci razılaşmanı imzaladıq sizin nazirliklə, indi isə artıq həmin bu təməl qoyma mərasimdə iştirak edirik. Bu məqsədlə mən həmçinin Nazir Ursa'ya təşəkkürümü bildirirəm ki, o bizə dəstək vermişdir. Həmçinin İtaliyanın və Azərbaycanın səfirlərinə təşəkkürümü bildirirəm ki, onlar da bizim işimizə müvafiq dəstək vermişlər. Daha sonra isə mən Azer Enerjiyə minnətdarlığımı bildirmək istəyirəm. Babar Zayevə minnətdaram ki, biz öz aramızda ticari əlaqələri qurduq. Bugünkü mərasim təşkil olunubdur. O, əslində çox böyük peşəkarlığı nümayiş etdirmiş, bizim bu hazırlıq işləri çox sürətlə həyata keçirmişdir və faktiki olaraq biz artıq gəlib elə bir mərhələyə çatmışıq ki, bu layihənin birgə icrasına başlayırıq. Həmçinin bugün bu imzalanmış razılaşma ilə, Azer Enerji ilə birgə işləyərək gələcəkdə sizin enerji təhlükəsində daha böyük töhfə verəcək və biz qeyd etmək istəyirik ki, Ansaldo Energiyə bütün öz texnologiyalarla, həvəsi ilə öz töhfəsini verəcəkdir və istərdik ki, Bakıda işimizin genişləndirilməsi üçün biz artıq öz nümayəndələrimizi açmışıq və təbii ki, biz Azərbaycanın bütün sənaye peşəkarları ilə və onların İtaliyalı həmkarları ilə onların arasında əməkdaşlığın genişləndirilməsinə imkan yaradacaq. Cənab Prezident qeyd etdiyin kimi, Ansaldo Energiyanın çox uzun tarixi var. 170 il ərzində biz çalışmışıq və bizim loqomuz burada, Azərbaycanda bu mərasimdə nümayiş etdirilir. Təbii ki, artıq cənab prezident burada qeyd etdi ki, əlbəttə ki,
800 milyon kubmetre yaxın təbii qazın qənaət edilməsinə imkan yaradacaqdır və bunun sayəsində təbii ki, ənənəvi enerji mənbələrindən həmçinin digər təmiz enerjiyə keçid təmin ediləcəkdir. Bu, uzaq görən bir siyasətdir. Planlarımız bizə aydındır və biz istərdik ki, hər zaman məhz innovasiyalarımızı gətirərək və elektrik enerjinin istehsalının daha da təkmilləşdirilməsində çalışmalıyıq və bununla bağlı həmçinin bərpa olunan enerji mənbələrdə yaddan çıxarmaq olmaz və təbii ki, biz istərdik ki, biz həmçinin yeni texnologiyalara bura yatırımlar eləyək və artıq bir ildir ki, biz yeni bir şirkət yaratmışıq. Bunun adı Ansar Green Technology-dir və bu yolda gedərək biz nəinki təbii qazın qənaət olunmasına sərmayə yatıracaq, o cümlədən həmçinin enerjiyə, təmiz enerjiyə keçid prosesini bütün gücümüzlə dəstək edəcəyik. Və beləliklə bizim şirkətlərimiz arasında olan əməkdaşlıq belə bir imkanlar açır. Mingəçevirdə 4 turbin quraşdırılacaqdır və onlar artıq sınaqlardan keçiblər və orada milyonlarla iş saatları təmin ediləcəkdir. Və təbii ki, bu ölkənin ən yeni enerji siyasətindəki bizim məhz azərbaycanlı tərəfdaşlıqla qurduğumuz əməkdaşlıq öz töhfəsini verəcəkdir və beləliklə biz bundan sonra da bizim ölkələrimizin enerji təhlükəsizliyinə dayanıqlı şəkildə öz dəstəyimizi verəcəyik və təbii ki, belə bir məqsədləri qarşımızda qoyaraq biz qətiyyətlə bu işləri irəliyə doğru aparacağıq. Təşəkkür edirik. Söz verilir Dongfang şirkətinin baş direktoru cənab Chen Huaiqiyə. Your Excellency President İlham Əliyev, Zat əlləri, Prezident İlham Əliyev, Zat əlləri nazirlər, xanımlar və cənablar, Bakıya bir daha gəlmək mənim üçün çox xoşdur. Azərbaycanın çox gözəl və canlı paytaxtına ilk əvvəl Dongfang Electric Corporation şirkət adından, DC adından istərdim, təbriklərimi sizə ifadə edim. Ələl xüsus 1280 megavatlıq elektrik stansiyanın təməl qoyma mərasimi ilə əlaqədar Mingəçevir şəhərində. Bugün doğrudan da mötəbər bir gündür. Hava günəşlidir və hörmətli qonaqlar üçün çox gözəl bir mərasim təşkil olunub. Mən burada bütün hörmətli iştirakçılarla bərabər olmaqdan, bu tarixi anı yaşamaqdan çox sevincliyim. 30 ilə yaxın fəaliyyəti ilə Azərbaycanın elektrik stansiyası Azərbaycan milli iqtisadiyyatının inkişafına böyük tarixi töhfələr verib. Xoşbəxtlikdən DC əsas avadanlıq təşkilatçılarından biri çevrilərək və tərəfdaş şirkətlə Azərbaycan Enerji ilə bərabər biz əsas təşkilatçılardan biriyik və Azərbaycan Enerji ilə bərabər biz 4F sinifli, yəni HRSC-nin tədarükü ilə məşğuluruq. Xanımlar və cənablar, DC bəzilərin üçün bəlkə də yeni ad ola bilər, lakin icazənizlə fürsətdən istifadə edib Dongfang Electric Corporation haqqında məlumat vermək istəyirəm. DC Çinin ən qabaqcıl 52 dövlət müəssisələrindən biridir. Dünyanın ən böyük enerji istehsalçılarından və enerji layihəsi padraçılarından biridir. Enerji istehsal edən avadanlıq istehsalçısı olaraq DC istilik enerjisi, su elektrik enerjisi, qaz turbin enerjisi, nüvə enerjisi, külək enerjisi və günəş enerjisi layihələrində iştirak edir. Bu ilin əvvəlinə qədər DC 90-dan çox ölkədəki qlobal istifadəçilər ümumilikdə 560 gigavattdan çox enerji istehsal edən qurğular təqdim etmişdir. İstilik enerjisinə gəldikdə DC qabaqcıl 1000 megavatlıq sinifinə malik ultra super əhəmiyyətli qurğuların istehsalında dünyanın ən məhsul şirkətlərindən biridir və biz bu sahədə digər şirkətlərlə əməkdaşlıq edirik. Hazırda DC yeni enerji sistemləri yaradır. Bir tərəfdən su elektrik enerji stansiyaları, həmçinin anbarların inkişası. Xanımlar və cənablar, DC ilə Azərbaycan energetika sənayesi arasında dostluq
Azərbaycanda tikilməkdə olan ən böyük bərpa olunan enerji PV layihəsi ilə başlamışdır və bu Azərbaycanda ən böyük layihələrdən biri hesab olunur. Bugün biz Azərbaycanın ən böyük elektrik stansiyasının təkmilləşdirilməsi və modernləşdirilməsində iştirak etməkdən daha da böyük qürur duyuruq. Fürsətdən istifadə edək. DC adından Azərenerjiyə səmimi təşəkkürümü ifadə edirəm. Bizim məhsul və xidmətlərimizi seçdiyiniz üçün sizə təşəkkür edirəm. Bu arada həmçinin Azərbaycan hökumətinə və aidiyyəti orqanlarına da dərin təşəkkürümü bildirirəm. DC-yə göstərdiyiniz güclü dəstəyə və köməyə görə minnətdarıq. Yeni elektrik stansiyasının tikintisi DC-nin Qafqaz bölgəsində həyata keçirdiyi ən böyük enerji layihəsi olduğundan bütün DC şirkəti bu məsələyə çox böyük əhəmiyyət yönəldir. Dizayn, istehsal, quraşdırma və istismara nəzarət xidmətlərində mükəmməlliyə nail olmaq üçün bütün səylərimizi əsirgəməyəcəyik. Həmçinin avadanlıq təchizatının və göstəricilərin vaxtında yüksək keyfiyyətlə tamamlanmasını təmin etmək üçün bütün gücümüzdən istifadə edəcəyik. DC çətinliklərin öhdəsindən gələcək və uğurlu enerji istehsalına nail olmaq və müasir və səmərəli elektrik stansiyası tikmək üçün tam dəstəyini göstərəcək. Sahibkarın etimadını biz doğruladacaq və Azərbaycan xalqını gələcəyinə öz töhfəmizi verəcəyik və mən əminəm ki, yeni elektrik stansiyası nümunəvi elektrik stansiyası kimi xidmət edəcək və regionda yüksək keyfiyyətli layihələrdən birinə çevriləcək. Təşəkkür edirəm. Cənubi Qafqazın ən böyük istilik elektrik stansiyası sayılan 20-ci əsrin 70-ci illərində Sovetlər Birliyinin çətin şərtlərinə baxmayaraq, bu il 100 illik yubileyi qeyd ediləcək Ulu Öndər Heydər Əliyevin bilavasitə təşəbbüsü ilə Mingəçevir şəhərində tikintisinə başlanılan Azərbaycan istilik elektrik stansiyasının birinci bloku 1981-ci ildə istismara verilib. Məhz bu elektrik stansiyasının olmasına görə 90-cı illərin əvvəlində Sovetlər Birliyi dağılarkən müstəqil Azərbaycan dövləti enerji tələbatının böyük hissəsini qarşılaya bilib. Lakin keçid dövründə elektrik stansiyasına baxımsız yanaşma və istismar müddətinin bitməsi əlavə problem ortaya çıxarıb. Buna görə də Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq hər birinin gücü 300 MW olan 8 bloklu Azərbaycan İstilik Elektrik Stansiyası 2020-ci ildə tam yenidən qurularaq istismara verilib. Bununla da stansiya dayanmaq təhlükəsindən xilas edilib, ömrü ən az 20 il uzadılıb, etibarlılıq, dayanıqlıq, səmərəllik və təhlükəsizlik təmin edilib, 620 MW-dan artıq itirilmiş güc bərpa olunub. Lakin köhnə nəsil 8 enerji blokunun faydalı iş əmsalı 38,5%-dən artıq deyil ki, bu da hər kilovat saat elektrik enerjisinə sərf edilən şərti yanacağın miqdarının 330 qramdan artıq olması demək idi. Digər tərəfdən, nəinki ölkədə, ümumilikdə Avropada enerji artan tələbat və ixrac imkanlarının genişlənməsi də əlavə tədbirlərin görülməsini zərur edirdi. Bu səbəbdən də Azərenerji mütəxəssisləri tərəfindən Azərbaycan İstilik Elektrik Stansiyasının mövcud ötürücü sistem və kommunikasiyalarına inteqrasiya olunmaqla əlavə yeni elektrik stansiyası layihəsi hazırlandı. Belə ki, Prezident İlham Əliyevin 25 oktyabr 2022-ci ildə imzaladığı sərəncama uyğun olaraq Cənubi Qafqazın ən böyük istilik elektrik stansiyası sayılan Mingəçevirdəki Azərbaycan İstilik Elektrik Stansiyasının ərazisində Azərenerji tərəfindən əlavə 1280 MW istehsal gücündə yeni elektrik stansiyası yaradılır. Bu məqsədlə yeni elektrik stansiyasında İtaliyanın Ansaldo Energiya şirkətinin istehsalı olan 4 ədəd qaz turbini, 4 ədəd generator, Çinin Dongfang Energiya şirkətinin istehsalı olan 4 ədəd util qazan və 4 ədəd blok transformator quraşdırılacaq. Bundan əlavə yeni yüksək təzyiqli qaz xəttinin, qaz paylayıcı stansiyasının, su soyutma, saf su hazırlanma şəbəkəsinin, idarə etmə və mühafizə sistemlərinin qurulması həyata keçiriləcək. 500 və 330 kilovoltluq yarımstansiyalarda kompleks genişləndirmə işləri aparılacaq. Beləliklə, bundan da Azərbaycan enerji sistemində 1280 MW-lıq yeni və nəhəng elektrik stansiyası yaradılacaq və bu stansiya Azərbaycan İstilik Elektrik Stansiyasının heç bir infrastrukturu olmadan belə müstəqil istismar edilə biləcək. Paralel olaraq, ümumi effektivliyi artırmaq üçün Azərbaycan İstilik Elektrik Stansiyasının 7 və 8-ci enerji bloklarının mövcud buxar turbinləri zəmanətli əsaslarla modernləşdiriləcək
1280 megavatlıq yeni stansiya ilə əlaqələndiriləcək. Daha dəqiqi, yeni elektrik stansiyasının qaz turbinlərində bir dəfə işlənmiş qaz utilizasiya yolu ilə suyu buxara çevirəcək və Azərbaycan istilik elektrik stansiyasının 7 və 8-ci bloklarının buxar turbinlərində əlavə qaz işlətmədən enerji almaq imkan verəcək. Əlaqələndirmə nəticəsində ümumi güc 1880 megavat təşkil edəcək və beləliklə, ildə 800 milyon kub metr qaza qənaət olunacaq. Bu isə o deməkdir ki, yeni stansiyaya qoyulan investisiya maksimum 6 ilə geri qayıdacaq. Eyni zamanda yüksək effektivliyə malik generasiya kompleksinin formalaşdırılması ilə faydalı iş əmsalı 18% artırılaraq 56% çatdırılacaq və illik istehsal 12,5 milyard kilovat saat təşkil edəcək. Yeni stansiyanın yaradılması, ölkənin enerji dayanıqlığının təmin olunması, əlavə generasiya güclərinin yaradılması, yüksələn enerji tələbatının qarşılanması, ixrac imkanlarının artırılması, bərpa olunan enerji mənbələrinin enerji sistemə inteqrasiyasının əks təsirlərinin balanslaşdırılması, ətraf mühitin qorunması, elektrik enerjisinin istehsalında təbii qaza qənaət edilməsi, iqlim dəyişiklikləri ilə bağlı baş verən kataklizmlərin qarşısının alınması və regionda yeni iş yerlərinin açılması baxımından xüsusi əhəmiyyətə malikdir. Yeni elektrik stansiyasının 2025-ci ildə istismara verilməsi nəzərdə tutulur və tikinti prosesini ixtisaslaşmış yerli şirkət həyata keçirəcək. Sonda onu da xüsusi vurğulayaq ki, 1280 megavat gücündə tikiləcək elektrik stansiyası müstəqillik dövründə tikiləcək ən böyük istilik elektrik stansiyası olacaq. İndi isə təməl qoyma mərasiminə başlayırıq. Thank you.